Tayland'da maraqlı və eyni zamanda duyğusal bir hadisə yaşanıb. Bala fil hündürlüyü çox olmayan bir çuxura düşüb. Bunu görən ana filin həyəcan və qorxudan ürəyi gedib. Baytar həkimlər dərhal tibbi müdaxilə edərək ona kömək ediblər. Çuxura düşən fil isə xilas edicilər tərəfindən çıxarılıb. Az sonra ana fil özünə gəlib və balasına qovuşub. Həmçinin qeyd edək ki, fillər heyvanlar arasında ən duyğusal və həssas olması ilə seçilir.